Salam dostlar, mən Amil. Bugün sizlərə yöyətinəmi göstərəcəm. Bugünkü videomda dostlar, Elxan bu yaxında çəkdiyi video. Yöyətinlərlə yaşam kanalı var bir. Bir qara quşu var. Deyir ki, 7-8 saat uçur. Və loquş 7-8 saat uçsa, deməli o quş super quşdur. Amma heç inanmağım yanmır o quş 7-8 saat uçur. Nə bilim valla. Desə biraz az, deyər əmə uça bilər. Amma 7-8 saat heç mənim quşlarım uçmur. Adicə bu quşum 1 saat uçur. O quş 7-8 saat falan, nə bil. Amma heç inanmağım gəlmir. Aslında balalar böyüyüb. Dediyim kimi, keçən videolarda dediyim kimi balaların böyüməsini sizə tez-tez göstərəcəm. Amma baxam, beli ax. Bu deyəsən çil taydı. Belə təmizlər. Papuqay dimdik kimi idilər. Atalar papuqay dimdikdir. Bu ağbaş erkəyinin də mayasının balaları var. Yaxınlarda çıxacaq. Bunun altındakı bala. Bu da qəşəy baladır. Kəmərlərin balasıdır. Böyüyüb. Gördüyünüz kimi. Bu çox böyüdür. Nə üçün? Çünki buna təhsil baxırlar. Amma bunlar iki baladır, onun üçün. Bunlar da balalar inkişaf eləyib. Bunda artıq iki dənə yumurtası var. Balalar təmiz deyə bilərəm, dəqiqliklə deyə bilərəm ki, uçan olacaqlar. Çünki onun atası da uçandı, anası da uçandı. Mən ondan balasını saxlamırdım. Anasına heç xoşum gəlmirdi. Sonra onun balasını bir dostuma verdim. Və o da mənə dedi ki, onun balaları çox qəşək uçur. Görək bu balalar nə olacaq? Ancaq çox uçan olacaq o da. Burada göy əkək yatıb, maya da yandı. Dostlar, bir yazın, Elxandan, Rəvandan yorum istəyirəm. Bu maya çox uçan quşumdur. Bəlkə də quşlarımızın ən çox uçanı bu mayadır. Qənədin biri yerlənib deyirlər, deyəsən, belə bir adı var. Yerlənibdir qənədi. Bir yazın görək, bu nə ilə siz sağalacaq. Çölləşi quşlarımız, qarabaş bal. Nasıl balası var deyənə, özü gəlbirdən ayrıca yiyib, bu da o mayasıdır. O bayaqlan göstərdiyim balalar vardı, onların atanasıdır. Oynaqçıl quşlarımızı biraz göstərək. Oynaya-oynaya elə getdiyi kimi qayıtdı gəldi yerə. Dostlar, gəlin biraz nədə bu çilək yataq. Görək bu nədə uçacaq. Yavaş-yavaş dostlar, yay gəlir. Onun üçün görək çinləyindən çürtmək lazımdır. Mən çox çürtmədim. Yerdə oynaq götürüblər hamısı. Nə oynamadı bu görəsən? Yox dostlar, neysə uçmur, quşu çox incitməyək. Mor mayamız. Dostlar, niyə sözün quşları açıb eləmir heç? Qapalı mayadır. Yerin dəyişib deyənə bəlkə də belədir. Mənim fikrimcə bu maya ilə bu eyni yerin quşlardır. Nə üçün dostlar? Çünki buna baxın, görürsünüz, yastı quşlardır, öyle interesting vidləri var. Bir bunun boyuna baxın, bir də bunun boyuna baxın. Çox balacadır boylardır. Məncə onlar bir yerin quşlardır. Dostlar, bu çili satmaq istəyirik. Nəsə xoşuma gəlmir heç. Belə. Bunlar da bu yaxında yumurtalayacaqlar. Dostlar, istəyirəm bunlar bu yaxında yumurtalmasalar əgər, onların altına başqa quşların yumurtasını qoyum ki, onlar təzə baxırlar deyən balaya, özləri yumurtamayacaqlar. Bir dəfə balaya baxsınlar, sonra ikinci yumurtanı artıq özüm qoyacam onların altına.
Hazar baksınlar. Böyle dostlar, değişikliyim de yok deyit. Hazar dostlar, sağ olun, kanalıma abone olmağı, like atmağı unutmayın.